o'stirish mumkin oldin atdam nolda yigirma besh prorsent o'stadi bu qitim balkim yana noldu yigirma besh yo bo'lmasa nol besh prosent birla o'stirib etish mumkin ularniki plani bu yilni ichida bir to'qqiz prosentgaa chiqarmoqchi oldinshunday degan andi yilni oxirigacha yetti qitim an davomdaqarab yana uch qitimni o'stirishimiz mumkin dedi hamda bu bu iqtisod uchun amaliyatda yaxshi emas h chong iqtisodni kontrol qilish uchun shundaq qiodi birsi manbu ishsizlik nisbati shunday tuvan ishsizlik nisbatan tan qirq yilga yaqinketdi andan keyin yana birsishu pul bag'alligi balki o'sib ketsa rezerv bank deymiz federal rezerv shuningki nemisini no. o'simni o'stirib pul bag'alligini kontrol qildi Amdi bu məşu çöng qısat üçün yaxşı, kəlgəs üçün. Lakin bazar üçün, mə paçaq bazarları üçün ancaq yaxşı emas. Ancaq belki öyninki bağlarının məsal tər tər tərtisi mümkün. Ancaq Zoyumlar bək üsüb, ancaq oldan qatı mə o yilkəv deyib çıxdı, yilkəvdigini mə Zoyumunki 10 illiqi ilə 2 illiqininki başa nisbətən öz ölmüşüb qalğan. 2 illikinki mə 10 illikindən işib getdi. Onda başımı? tarixda shuningda iqtisodni sal davolg'a davonur'un iqtisodchilara mo'lcharlab resession kemchi debresession degani odatda shu baha bozarlarni o'ttiz uni th deydi agar odatda yigirma prosent tushsa bemarketdi o'n persent besh prersent atrofida tushsa uni deydi shu o'tiz proцent tushish undaq oson kelmaydi odatda o'n yilda bir biraqim keldi ikki ming sakkiz bir kelgan ko'pik yerilib tarixda ikkinchi cho'ng tushishni i kelgan bo ellik sakz prosent tushgan u ko'p yerilgan vaqtida odatda kechirnglar uzoq vaqtgicha işte, balkim biroz yil masalan ikki minnchi yili ko'pikk yerilgan vaqtida di uch yillar shundaq mang'an manu virus vaqtida ikki ming yigirmanchi yili uchinchi oyda tushgan vaqtida bu ko'pik emas bu buni nim deymiz black swan deymiz qorqu deb u'urchashublaksone db kitobim bor shuni o'qib boqsanglar bilasizlar blasiz baan ishlar yuz berib qolsashu bozorga ta'sir qildgan biz iqtisoddi narsa emas an shunaqa ta'sir qilgan bir ishlar yuz berib qolsa black one deymiz masalan urush mana ukrainaniki urushioiz yuz berdi uni bilmaymiz black bundaq blackone yuz berib qolsa odatda marketlar v shakl bo'ldi da tushib bir lekin ko'p yirilsa masalan inationyo bo' pul l shakl lshakli uzun vaqtcha davom qilishi mumkin shunaqa kelgusida shu recession bo'ldi deb ölçərlətdim. Bəlkəm kilajıl. Yoxamsa müstəlinin axiri nazərlə yığınqi akvalarınin imqotu ilə mininki ölçərlətdim bəlkəm kilajıl. Şonğa bəzən Nurgun balamı paçək doğruluq sorğan suallarım ba, yəni bəzərləri o öyüninki balır qında oldu, şladın dəpəsənə dəpni qutdu şonğa azraq sizə dedim. Öyüninki vasnə kləş məo paçəklərin ki dəmü təsrik Ulanı ki, mesela müstahap oldu desek, belki bir ay iki yıldın kiyin anı köşünü almış mümkün. Lekin adeta bu üsümler bek üsüp kese, yani mesela hazır Amerikanın ki bazaları da ki 4-5%-4-7% istiklal belki 5%'e çıkışı mümkün. Eğer FED devamlıq müstahap vəsə, 5-6% kimi çıkışı mümkün. Ondan üsüp kese, nurga adam bu öyleni nimski çıkım kılanmaydı. Anan ikin bankaların ikim o tüzümleri tekim çınlaydı. Tekim cik tüzümlerini ne kıldı? Sizin ki ma ölçem yetmedi ki biz anda biz bu karzilerini birememiz de ne kıldı? Şuna bak kasa e, öğlen iki dimeyen si çıktıdı. Yani öğ aldığan bu e, öğünü alalaydığa ademlerin iki sağın çıktıdı. Anan ikin yani cik nesle kıraymız. Mesela Öğlen iki kuruluşları, kuruluşları tıkım azrak okuyorsa, ona da belki yana odam oldia odamlar jiqroq bo'lib qolsa yana bazasini bahosini o'stirish mumkin ananiki hozir chigiralar ichilyapti chigraqlar ichilib tishidan sirtdan odamlar yana daomi kirsa mayli o'quvchi bo'lamdi yoki ijaraga olanlar bo'lamdi shunaqa qilib soni jiqlab ketsa yana baosini sal pal mumkin lekin hozir yana ba'zan deyishlarda shu bultur yana ikkimin yigirmanchi yillik i ketgan

am lakin nurvan iqtisadçılar mı avstraliya kəp məsələn robert kils aki 2015-16-cı illəri kilib avstraliya bazası bəkləm yuqur ki əgər uyğun məbləğ salğan olsanlar sait edib poçt nəgə salsanlar buldu deyib qoyub getkən bəlkə bu köp yersiz mümkündür lakin hazırgəcə 5-6 il oldu tərs yerilmədi şunuğa onda tərəflərdən mölçəlləş parəs qilish seltəs bu uylanınki başını bulpmu Avstraliya bu iqtisadi yaxşı bir tərəfdən ondan noposun şuna yaxşı kontrol qan bir dövlət iqtisadları Kanada ki Avropadiki bəzən yaxşı dövlətlərdən oxşaslıqdakı lakin noposstl tuan şunuğa bunun mülkiyyətləşmə özəm şaxsan öyləgə mənasızlardan ancaq yaxşı görməyəm lakin minəcə hesab qoysu buldu hazır bu bu uruş u bu deyəndə bu dərsə bu oldu

киччек чератларга саңмай торалар. Азыркы базада бөтөн жакшы эмес. Анан кийген бир сый болсам, ошо дивидендик шаккетларга салсаң лай яхшырак. Бунда шаккетлар, агар рас ма дегендеги recession кырзыс буда боп калса, э-э, янысыларга дивиден берду. О басы чып кесме 5% лик дивиден болса, 20% лик дивиден болса оохшаш берейр. Ошенен кыйпкыңлар, анан кин алтынлыгына да gold dedi. Yəni əmliy, altın elə hər gizməma telefonlardakı applarda, dijital olmundaq altınlar ammala. Bu physical goldmu? Bəzən məşdaq, kolonların şirkətlərininki yoxsa banklarıninki özündən çıxarğanmıdıq? Bar gold demə. Özluğunda altın var.